Müdafiə Nazirliyindən Nəcməddin Sadıqovla bağlı açıqlama. Xaricdə məskunlaşaraq ölkəmizə düşmən mövqedə olan mənbələr, eləcə də Ermənistanın xüsusi xidmət orqanları tərəfindən maliyyələşdirilən, onlardan təlimat alan bəzi üzdən İraq şəxslər Azərbaycan ordusunda uzun illər xidmət edən Müdafiə Nazirinin birinci mavini, Silahlı Qüvvələrin Baş Qərərgah rəisi General Polkovnik Nəcməddin Sadıqova, eləcə də digər yüksək rütbəli zabitlərə qarşı qarayaxma kampaniyasının önündə gedirlər. Bu şəxslərin əsas məqsədləri Azərbaycan ordusunun yüksələn imicinə xələl gətirməyə yönələn yalan uydurmaqdır. Bu barədə Müdafiə Nazirliyinin yaydığı açıqlamada bildirilir. Qeyd olunur ki, onların bu yaxınlarda keçirilən əməliyyat müşavirəsində Güya Baş Qərargah rəisinin Türkiyəli hərbi qulluqçuların birgə təlimlərə gəlməsi ilə bağlı təhqiramiz ifadələr işlətməsi barədə iddiaları yalandır. Növbəti iftiradır, heç bir həqiqətə uyğun deyil. Həmin müşavirədə qeyd olunan iddialarla bağlı heç bir fikir səsləndirilməyib, yalnız xidməti məsələlər müzakirə edilib. Bu cür çirkin üsullarla Azərbaycan ordusuna və hərbi qulluqçularımıza qarşı addımlar atan, Qərəzli yazılar dərc edənlərin başlıca niyyəti işğalçı Ermənistanın maraqlarına xidmət etməkdir. Amma həmin məkirli dairələr və onların ortaya atdığı ünsürlər bilsinlər ki, heç bir zaman çirkin niyyətlərinə nail ola bilməyəcəklər. Biz həmin şəxslər tərəfindən səsləndirilən qərəzli fikirləri qəti sürətdə rədd edirik. Bildiririk ki, belə dezinformasiya xarakterli məlumatların məhz bugün Azərbaycan-Türkiyə birgə taktiki təlimlərinin keçirildiyi ərəfədə yayılması Ermənistanın xüsusi xidmət orqanları tərəfindən ölkəmizə qarşı həyata keçirilən növbəti təxribatın tərkib hissəsidir deyə açıqlamada qeyd olunur.